Tek başla, sen başla. Bizim körpələrimiz bak burada təhsil alırlar. Bu elm ocağında Araz Hüseynov adına şəhid olan. Tovuz rayonu Araz Hüseynov adına aşağı Özüysülü kənd orta məktəbində bir qrup valideyn kənd məktəbinin tam qəzalı vəziyyətdə olmasına və övladlarının hər an həyatı üçün təhlükə olduğuna etiraz ediblər. Valideynlər məktəbdən olan görüntüləri kanalımıza göndəriblər. Həmin görüntüləri sizə təqdim edirik. Hər biri belədir, hər biri. Kuş, hər bir şey var. Nə axtarırlar? Bu məktəb. Hansısa uşaqlarımız əlini vursa. Bu məktəb bərbad. Tok sistemi bərbad. İstilik yox, işıq yox. Partalar. Partalar. Vəziyyət budur. Vəziyyət budur. Baxın, baxın, baxın. Baxın. Hələ istifadəyə yararlı siniflərdən biridir. Bizim bu məktəbdə 2-3 sinif istifadə olunur. Bu da istifadə olunan məktəblərdən. Baxın, baxın. İstilik yox. Hələ noyabrın 15-ində qoyulacaq istilik. Baxın. Ay aman, hə. İri piltələrdir. Və oyun üstü şar-şar axıydı. Oradan su, bak, oraya bak, o küncü yaxına gəldilər. Bildim, bərbat, bərbat. Təhsil yüksək, şərait sıfır, qorxulu. Oradan şar-şar axıydı. Qorxulu. Bak, nəmdir, bak, hansı nəmdir. Baxın, ay. Su axıb gelir, millət, ay. Bak, bunu hansı birini baxasın, hansı sinif buzxanadır. 3 ay tətildən sonra, karantindən sonra mənim 2 evladım bu məktəbdə oxuyur. Gəldi, dedi ki, mama, sinifdə it də var, pişik də var, hər cür heyvan, həşərat, yuva qurub. Nə cür qurmasın? Baxın, baxın, baxın. Qorxulu, acınacaqlı, qorxulu. Baxın, bura bizim ən... Bura bizim... Bax, bu yarıqları. Ən istifadəyə yararlı olan... Sinifimizdir, güya. Hələ ən yaxşı sinif sayılan sinifimizdir. Baxın, baxın. Bərbat vəziyyət, partalar bərbat. Yoxşalar elə yerdə oturamla. Təli yox, bax, baxın, baxın. Bu məktəbi bitirən şagirdimiz. Baxın, bunun sayəsində alınıbdı Qarabağ. Bu məktəbi bitirib, bu məktəbi oxuyan şagirdlərdən. Birinci gün, ay var deyirlər, birinci gün hamı sabah deyirlər.